Salam. Bugün yine ben YouTube sayfamda saç düzüm edeceğim. Artık YouTube sayfamda başlamışım saç düzümlerini etmeye. Çünkü YouTube account icazı verdi. Mənə canlı yayınlar açım. Onun için artık buradan saç düzümlerini edip sizlere verileceğim. Bir saç düzümü yığacağız bugün. Bakın. Firuze Osmanova salam. Firuze Osmanova. Ne var? Salam. Salam Firuze Hanım. Bir de gelin. Sizlerimiz canlı yayıma geçip izleyebilirler. Bugün sizlere ben Vasmoka saç düzümünü öğreteceğim. Esas texnikalarını öğreteceğim. Burada yığılmağı çok da önem vermirəm, sərgiyə falan. Çünkü sizlere texnikanı öğrenmesi çok vacibdir bilirəm. Esas sizleriniz texnikasını bildirsə, həmin saç düzümünü rahatlıkla yığa biləcəklər. Çok sağ olun Çinare. Teşekkür, yaxşı siz necəsiniz? Çok sağ olun, teşekkür ederim Səvinə. Salam, akşamınız xeyir. Biz yaxın görün bunu. Çünkü görə bilirsiniz. Bu neyse, düz gəlmir. Böyle bir çare bulmasın daha da iyi olur. Salam. Çok sağ olun. Həsənov Yəqin xanım deyəsən. Necə başa düşmədim? Rusiyadan. Çok sağ olun. Teşekkür ederim izlediğiniz için. Buradan Rusiyaya salamlar. Çok sağ olun. Teşekkür ederim. Aha, saç ustasınız, xanımsınız. Bəli, mən elə bilirəm ki, burada çox adam qeydiyyatdan kişi adı ilə keçir, yoldaşı ya oğlun adı ilə keçir. Çox sağ olun, mən də sizləri çox sevirəm. Təşəkkür Səbinə xanım, mən də sizi çox sevirəm. İndi sizə bir saç düzümü yığacağım, izləyə bilərsiniz. YouTube sayfamdə olacaq. Çinarə xanım, təşəkkür. Deməli, ilk əvvəl saçı, məsələn, yan ayrılırsa, yan götürəcəksə, yandan ayrılır. Ayrıldıqdan sonra, baxın, az bir hissəsi. Suallarınız olsa yaza bilirsiniz. Mən buradan sizə məlumat verə bilərəm. Lakıda verə bilərəm. Baxın, ne edirik? Baxın, bu qədər. Hadisə saç ayırdım. Gördüyünüz kimi. Baxın, bu qədər. Mən bunu biraz sizə yaxın gətirəm. Siz rahat görəsiniz. Rəhlə, bağlıqa salam. Buradan ne edirik? Gördüğünüz gibi az bir şey ayırırıb. Bu il valla korona imkan vermedi ki insanlar bilsin ne dərdi olacaq, ne dərdi olmayacaq.
Əsasən tünt saçlar biraz dəbdədir. Biraz açıq saça çox üstünlük vermirlər. Çünki hər kəs cavan görsənmək istəyir. Onun üçün biraz təbiiliyə çox üstünlük verirlər tünt rənglərə. Təbii saç rənglərinə daha çox üstünlük verilir. Çünki o insan biraz öz olduğu kimi göstərir, cavan göstərir. Hər adama yaraşır öz təbii saç rəngi. Çox sağ olun Çinarə xanım, təşəkkür edirəm. Mən də sizi çox sevirəm. Vaflı etmişsiniz saçın dibini. Bəli, vaflı etmişəm. Çox sağ olun. Ruhim. Yığıram. Bəli, yığıram. Təşəkkür, yığın və əlbinə başa düşməsəniz, mən buradan sizi zəhir edə bilərəm. Salam, Tugay. Təşəkkür edirəm. Mən də sizlərə təşəkkür edirəm. Aha, dərsimizə başlayaq. Çox sağ olun, təşəkkür edirəm. Sən yorumlara baxa bilərsən, mən dərsimi başlayayım. Bu tərəfdən keçirsən bən. Aha, oxu, cavab. Sən yox, burada qalsın, sən o tərəfdən bir yorumlara cavablandır. Deməli, nə edirik? Saçı sizə daha yaxın gətirdim ki, rahat görəsiniz. Məni görməsəsiz, onlar əsas yığdığım saça baxa bilir. Aha, belə daha dəyəcəyir. Deməli, nə edirik? Saçı buradan ayırırıq, gördüyünüz kimi. Vasmoka saç üzümünü öyrədirəm, texnikasını. Yəni, saçın səliqəsinə falan çox önəm vermirəm burada. Nəyə görə? Vaxtım çox getməsin, sizin vaxtınızı çox almayayım. Əsas texnikasını öyrənin, səliqəni özünüz verə bilərsiniz. İlk öncə ayırıq bu qədər. Gördüyünüz kimi, baxın. Öndə bunlar qaldı. Bunu ayırdıq. Bir az laxsoz, bir az azmaz. Ruhin Hüseynov, əl işləriniz çox gözəldir. Çox sağ olun, təşəkkür edirəm. Baxın, nə edirəm. Burasını sərgiyə saldım, biraz barmaq izlərim, bu sizə də verdiniz. Gördüyünüz kimi. Bu hissəni, bu hissəni, baxın, burada, tam burada, şmika vururam, baxın, göstərim. Sevgili Cəhbarov, topuz necə yığırlar? Topuz, başqa dərslərimdə inşallah onu da izah edəyərəm sizə, hələ ki, bunu vasmika saç üzümün yığıram. Topuzun da qaydasını sizə mən rahat bir, asan bir üsulun başa salacağım. Siz YouTube səhifəni izləməkdə qalın. Mən məlumatları, bütün düzümləri buradan sizə izah edəcəm. Baxın, bu ön hissəsi. Biraz da buradan qabarda. Ön hissə belə çökəndə. Sevgili Cəbbarova, bu hansı salondur? Bu, Sumqayıtdadır, mənim öz salonumdur. Sevgili Studiya CH, Sevgili Studiya salonun adıdır. Aha, burada, baxın, bir ön hissəsi getdi. Yəni, bu müştərilər bizə yığa biləcəyik. Sevgili Cəbbarova harədir? Sumqayıt şəhəri. Ruhim, bütün videolarınızı qayd etmişəm. Çox sağ olun, təşəkkür. Aha, gördüyünüz kimi, bu qapını örtüb, çölün səsi içəri yaman gəlir, kontinerdə olur. Aha, bax, bu ön hissəsi, gördüyünüz kimi. Çox sağ olun, Çinarə xanım, təşəkkür edirəm. Çox sağ olun, Allah sizi dərdə qorusun. Baxın, bu hissəsi, ilk başlanğıcı bu. Bunu balaca bir yerdə qədər gətir, xırda. Baxın, gördüyünüz kimi, bu hazır bu hissə. İkinci etaba keçirəm.
İkinci etaba keçəndə bu burada qalır. Baxın, buradan saçı götürürəm. Bunun içərisində qalır. Buradan. Bir şəkildə saçı götürülür. Aha, oxuyarsan da var. Bilmem, at bir. Buralar. Aha, sen at. Səbinə Rəşidli, sizin çox gözəl oğlunuz, gəliniz var. Allah qorusun. Çox sağ olun. Təşəkkür edirəm. Allah hər birinizin övladlarını qorusun. Yo, aşağı in. Ha, maşallah, yaxşı yığır. O 6 aylık çeyratın saça bağlıdır da, her saçın öz qiyməti var, qiymətinə, saça görə qiymət dəyişir. Ay, getdi, onu düzeltəm. Deməli, Ulduz İslamlı, salam Cavaxan, necəsiniz? Salam, çox sağ olun, siz necəsiniz? Baxın, aşağı hissəsinə məsus verilir, azca, saç qabarıq istəsəz, görsənsin. Bu hissiyə də bir nevdir, bunu çıxardır. Baxın, nevdini kənav edirəm. Bu ayırdığım saçı da götürürəm. Permanent edirsiniz qaş? Mən yox, amma edənlər var. Bu ustalarımız var, eləyir. Ulduz İsmail, əl işləriniz çox gözəldir. Çox sağ olun, təşəkkür edirəm. Aha, baxın. Sizi sevə-sevə izləyirəm. Çox sağ olun. Minnətdaram. Buradan saç istəsəz, müştərinin üzünə ata bilərsiniz. Ruhin Hüseynov, mən əsas ustasıyam, sizdən də öyrənirəm. Laf yaxşı. Sizə də uğurlar işlərinizdə. Baxın, necə gətirdim, gördünüz. Baxın, bunu aşağı çəkirəm bu vəziyyətdə. Kənan Mahmudov, məsləhət bildiyiniz usta var. Başa düşmədim. Kerətin çoxmuş. Hə, kerətin, bəli, var, var. Yazarsınız ki, əlaqə nömrəmizə sizə məlumat verək. Sevgili Cəbbarova, saç uzatmaq üçün hansı maskalar daha yaxşıdır? O işləri çox, mənim işim əsas yığmaqdır. Yəni, onları kosmetologlar daha yaxşı bilir. Ruhun İsteyna, sizə Şəmkirdən salamlar. Kənan Mahmudov yol qaşı deyirdim. Qaşı soruşur. Qaş nəyi? Permamenti. Aha. Aha, yenə yazarsınız, biz sizə ustanın səhifəsini atarıq, əl işlərinə baxarsınız. 392-1060 əlavə nömrədir. Ulduz İslamlı, o balvankadan haradan ala bilərik? Bu balvankadan, valla bunu mən özüm almışam, keçəl almışam, saçı özüm bunun başına vurmuşam. Yəni, tabi bilmirəm, da siz haradan ala bilərsiniz, haradan ala bilmərsiniz. Baxın, bu şpilkaları elə vurmalıyam ki, aralarında boşluq yaransın. Görsənir. Aha. Baxın, bu hissiyə də bir dənə şpilka vurursunuz, belə aşağı çöksün. Bura daha rahatçılıqla qabarda bilər. Baxın, bu şpilkaların arasından qalxan saçı nə qədər istəyirsiniz, qabarda bilərsiniz. Sevgili Cəbbarova, Hacı Qabıldan salamlar. Salam. Səlimə Həsanova, əl işləriniz süperdir. Çox sağ olun, təşəkkür. Baxın, gördüyünüz kimi bu hissəni hazırladıq basmaqda. Salam Cəvar xanım, şəkil paylaşmışsınız. O sizin oğlunuzdur. Allah xoşbət eləsin. Sağ olun, bəli, oğlumdur. Çox sağ olun. Bütün subaylara qismət olsun inşallah. Xeyir işlər. Mə
Mətanət, Hoca baba, nə gözəl əllərinizə sağlıq. Çox sağ olun, təşəkkür edirəm. Baxın, bu hissəsi bu cür gəlir. Gəldikdən sonra əsas bax, bura fikir verin. Sevinç Cabbarova, mən də salonda işləyirəm. Kənan Mahmudov, toy nə vaxt edirsiniz? Toy, inşallah, toylara icazə veriləndə. Nə zaman toylara icazə olsa onda. Ulduz İslamlı, əlləriniz qızıldı vallah. Ruhin Həsənov, mən də xamam. Baxın, yenə bu adım neyin? Arzudur, əl işləriniz gözəldir. Çox sağ olun, təşəkkür edirəm. Baxın, Səbuli, bunu necə vurdun bura? Salam xanım, Sumqayıtın harasında yerləşir salonunuz, saç kəsmək edirsiniz? Bəli, edirik, 12-ci mikrayon. Nömrə dedim, nömrə nə əlaqə saxlayarsınız? Adresi dəqiq verərik sizə. Pakizə Namazova, əl işiniz çox, çox gözəl əl işiniz var. Təşəkkür edirəm, çox sağ olun. Baxın, bu oturdu bura, gördünüz necə. İndi bu hissədəki saçı götürürük. Ruhi Hüseynov, Allah sizi qorusun. Təşəkkür sizlərdə. Mətələ Necə Baba, mən yaxında qalıram. Sizi təzəllikcə tanımışam. İnşallah gələcəm yanınıza. İnşallah gələrsiniz nə zaman istəsəz. Baxın, necə. İndi bu etabı götürürük buradan saçı. Çəkirik yüz aşağı. Gəliniz də çox gözəldir. Çox sağ olun. Təşəkkür edirəm. Əlhamdülillah. Cavan qaynanasınız. Maşallah. Sizin kimi gözəl qaynanası var gəlinizin. Çox sağ olun. Təşəkkür edirəm. Baxın. Bu saç gəlin başı gedir. Bəli, gəlin saçına da yığırlar, nişana da yığırlar, adi toya gedən də yığır. Yəni, hamısını eləmək olur. Baxın, bu hissəsi. Bu hissə oturduqdan sonra baxın, bu hissəni hazırladıqdan sonra tərəfi necə çəkəcəm, onu indi göstərirəm sizə. Bura hazır olduqdan sonra nə indi? Bu hissəni Yeni həyat, gəlinizin neçə yaşı var? Oğlunuz da yaşıddır. Çox yaraşlılarla xoşbaxt eləsin. Çox sağ olun. Yaxındılar yaşları, bəli. Bu hissəni gördünüz, hazırladım. Sonra bu hissəsi, əsas bax, bu hissəsidir. Buranı bu şəkildə çəkirik. Səbiş Qulyeva, salam. Salam. Baxın, bir-bir. Baba, çəkirəm. Sərgə qəşək olmasını istəsəz, olduğu xətlərlə, baxın, şmikalayıram ki, xətlər daha dəqiq görsənsiniz sırası, qarışmasın. Sonra bu araların bu şəkildə, baxın, çəkib doldurulur. Qapını 94. Baxın, əsas, baxın, gedişat bunu gördünüz, necə elədim. Yəni, əsas bu hissənin gedişatı, xətlər necə dəqiqliklə gəldi, necə getdi. Onu necə eləmək lazımdır, yəni onu sizə mən başa saldım. Səbiş Qulyeva, mən sizə ələdiyi saçları çox bəyənirəm, uğurlarınız bol olsun. Çox sağ olun, hər biriniz uğurlar arasını yürəm işlərinizdə. Xanım, mesajları oxuyan gəlinizdir, səsi gözəldir. Bəli, bəli, o da. Biraz qabağa çıxın. Gördüyünüz kimi, ikinci basmokamız getdi. Bax, yenə bunu həmçinin bura vururam. Baxın, hara vurdum. Döndərib vururam. Özü kimi səs də gözəldir, maşallah. Çox sağ olun, təşəkkür edirəm. Hər kəsə qismət olsun belə gözəl gəlin.
Baxın necə. Sonra yenə altdan açıyoruz. Yenə bu etap, yenə həmçinin. Yəni bu etapla gedirik sona kimi. Əllərinizə sağlıq, gözəl əl qabiliyyətiniz var. Çox sağ olun, təşəkkür edirəm. Baxın, yenə bu hissəsini hazırladıqdan sonra keçəcəm o tərəfə işləməyə, yuxarı hissəni. Bu hissədə bir o qədər şpikə ehtiyac olmur. Əsas o yuxarı hissəsini vuranda uğururuq ki, səs aşağı düşməsin. Ruhi Hüseynov, Şəmkirdən salam. Salam. Ruhin Hüseynov, sizi izləyirik. Təşəkkür edirəm. Sağ olun, siz əlləriniz qızıldı maşallah. Çox sağ olun, minnətdarım. Rəşad Quliyev, toylar açılsaydı daha gələrdik sizin yanınıza. İnşallah hər kəs onu səbirsizliklə gözləyir toyların açılmağını. Bax, sonra yenə bu etap baxın. Saçın izini götürüb, yenə izləri götürürük. Yenə həmçini. Aha. Rahil Bağırova, gözəl əl işiniz var, maşallah. Çox sağ olun, çox təşəkkür edirəm. Baxın, necə? Qabaq, bu vəziyyətdə gedəcək səs. Yenə həmçinin bunu burada nirdin qalıram, balaca nirdin qaynağı. Baxın. Əllərinizə sağlıq. Səbuhi Abdullayev, toy üçün piçoska neçə manatdan başlayır? Mən də istədiyim saçı heç bir salonda yığdıra bilməmişəm. Siz istədiyiniz saçın şəklini gətirin, bizim problem yoxdur. Eynisin, kaprof qalif verəcəyik. Hələ göstərdiyinizdən də gözəl olmazsa. Sizin əl işinizi çox bəyəndim. Səbuhi Abdullayev. Təşəkkür edirəm, çox sağ olun. Cəvər xanım, sizin gəlininizlə, şəklinizlə baxdım. Baxdım, onlar öz statusunda paylaşım, çox hoşuma gəldi. Olar, olar. Baxın, görsün necə dönə-dönəyə gedir. İndi yenə baxın, bunu götürürəm burdan. Alt hissəsinə biraz naxsoz.
Səs o qabarmaq üçün bunu vururuq. Baxın, yenə. Pişirsən istəyir. Baxın, yenə. Eyni etap. Aşağı istəs gedir. Donmaqla olmur deyə bilərsiniz izləyənlərdə. Çox sağ olun, təşəkkür edirəm. Burada görsənir. Xeyr. Aha, hə, olmur, lap yaxşı. Çox gözəldir Aynurə. Əhədzadə. Şükür. Baxın. Sonra yenə eyni etap. Buradan yenə şpikalarla həmçini yenə vururam. Baxın, zərcəsini itirməmək şərti ilə. Baxın, gəlir, vururam. Lamp getdi. Aynur, hətədə ara sıra. Yeni həyat cavan bir qız üçün nə cür saç kəsimi dəbdədir. Sizdən məsləhət almaq istədim. Ən çox dəqiqə arxası düz, maşınka kəsiyi falan onu eləyirlər cavan qızlar. O da baxır insan yaraşmağına, dəblə getmək, yəni hər bir adam gedə bilmir. Dəbli deyə bəzən görsən ki, elədiyin şey yaraşmır. İnsana nə yaraşır o da əsasda. Əgər o yaraşmayacaqsa, o dədinə getməyə dəyməz. Biraz bunu yündürə qaldırım. Ayşe Rüstemova, süper el işleriniz mükemmeldi. Bakıdakı salonunuzda. Yox, Sumqayıtdadır. İnşallah mən Türkiyədə də salonum var, açmışam. Yaxın günlərdə bu qarantindən bağlı ilişib qaldım burada, yoxsa mən çoxdan orada olmalıydım. Vəziyyət düzəlsin, oradakı salon gedib işləyəcəm. Yəni, burada da gəlib dərs almaq istəyən tələbələr, yəni, biraz tezləşdirib gəlib dərs ala bilərlər. Çünki ola bilsin, yollar açılan kimi mən getdim. Ruhi, Hüseyin də bu saçı gəlin üçün etmək olar? Bəli, olar. Gördüyünüz kimi, yenə baxın, yenə bunun aşağıda, bu vəziyyətdə vururam. Döncəmiz. Biraz buranı burada qaldı. Tamamlasın.
sonra yenə həmçinin saç bıqdan götürürük. Gəlin acığa gələr qənnası kimi, özü də səs də gözəldir. Təşəkkür edirəm, çox sağ olun. Geçsəz, bəs siz olmayasınız daha Bakıda, Rüşad Quliyev. Gəldim ki. Səbinə Rəşidi, çox gözəl alınır, süper. Öpürəm əlinizi. Çox sağ olun, təşəkkür edirəm. Səbinə Rəşidi, siz Zaqatala'dan salamlayıram. Sağ olun. Buradan da Zaqatalıya salamlar. Sonra yenə həmçinin bu gəlir. Aşağı. Baxın. Yenə. Bu etap yani sona qədər gedir. Tərdən salamlar olsun. Allah oğlunuzu, gəlininizi xoşbaxt etsin. Gözəl cütlükdür. Hay, çox sağ olun. Çox təşəkkür edirəm. Bizdən də sizə salamlar. Ayşə Rüstəm, bu xeyirli olsun. Türkiyədəki salonunuz da. Siz geçsiniz. Sizi necə tapacaq saçımızı düzəltməyə? Siz mükəmməlsiniz. Bir nömrəsiz mənim üçün. Təşəkkür, çox sağ olun. Yəqin arada sırada gələcək. Sabirabaxtdan salamlar. Ruhi Hüseynov, həycanlıyam. Niyə? Bunu daha qabarıq görsənməyin istəsiniz. Altına topuz atılır, onun üzərinə işlənilir. Onda daha böyük görsənir. Mən bir sadə formada götürmüşəm. Rəhə Həsənov, istifadə etdiyiniz saç lakının markasını deyərdiniz də zəhmət olmasa. Berqadır. İranındır. Mən, yəni hansı lak olsa adına istifadə edirəm, fərq eləmir. Bəzən morfos olur, bəzən taft olur, bəzən şans qofun olur. Kıyan olur mən. Aslında o su istifadə edirəm. Bunu tut. Ne bu? Yandıyan düşdü. Qoy burada altından açıq zəif olub diye saxlamış saçı. Ruhin işinizi çox beğenirəm. Mən də xanımam, saç üstəsiyəm. Allah yaxşı. Bu xanımın vurğunuyam. Teşekkür, çok sağ olun. Bulut Xəli, salam, nə təhsilsiniz? Həmişə təkimi yerdə süpür, saçsız. Teşekkür edirəm, çok sağ olun. Rəal Həsənov, diqqətiniz üçün çok sağ olun. Sevil Cəbbarova, saçı çox süper yığırsınız. Təşəkkür, çox sağ olun. Ruhin Hüseynov, siz Sumqayt'da hansı tərəfdədir? 12-ci rayon. Süper oldu Ruhin Hüseynov. Çok sağ olun. Hüseyin. Teşekkür ederim.
Baxın. Şəkildə. Gəl, davam edir. Axırıncılara keçmişik. Başdı. Bir dənə də bunu bıraq. Ha? Yarım saat. Yarım saat. Hayır. Yine bakın hepsine. Hepsine lastırın. Əlləriniz qızıldı, maşallah, gözəl səsdir Cəvahir. Sağ olun, təşəkkür edirəm. Baxın, bu son hissəyə gəlib çatanda əsas bu hissənin bağlamasında başa salınmışıq. Sonunu qutarır. Gördüyünüz kimi gəldi çıxdıq sonuna. Burada nə edirik? Burada bu hissəni bölürəm ikiyə. Tanaksız verir. İkiye bölürüz. Tam da sak istesek. Atırır ağzı. Zerif. Üstelik salamlar. Salam. Yine hepsinin. Bunu ben haradan bu tarafından durum ki rahat görəsiz. Yenə həmçinin bu hissədən çəkil bu şəkildə. Nəfsin kapalacaq edin. Səs bu sonluğu da sizə izah edeyim. Qorxuq nəfsin kanı yenə qıraq. Allah sizi nəzərdən qorusun. Sağ olun, təşəkkür edin. Sizdən də qorusun. Yeniden bu hissesi.
gelsin. Biz bunu yapacağız. Ha ha, görsənir. Aydan Rızayeva, annelerinizə sağlık bitmədən əla görsənir. Ay, sağlık bir şey. Bak, yenə buranı açırız. İndi əsas bu hissənin bilməliyiz vacibdir ki, gətirib sonluğu necə çıxardaq. Bak, yenə bu hissədə o şəkil kimi, o tərəf kimi gəlir. Şpika verin, bu tərəf soluma düşür. Siz şpika verin, siz görəsiniz deyə məcburam soluqa işləyir. Bir tane de ver. Büyük bir meslek. Baxın, sonluğu gətirir. Saçın bu içindən, yəni çevirim ki, görəsiniz. Şpika ver mənə. Ver dilində. Baxın, dilində ver. Baxın. Şöyə sevdə, sağlasa. Tut. Saçın bu içindən çıxardırıq bunu. Verilmiş bu. Bak, sonra bunu kaldırıp bunun davamı kimi yukarı kaldıracak. Bununla eğimi yaşayacak. Bunları bu axırda gördüklərimizi də saçın alt hissəsinə yığacağam, bağlanacaq bunlar. Ver mənə. Bir dəfə də bunu qarab qoydum. Ver mənə, şey, daralı ver. Bununla bu hissəni doldurur, tamamlasın bunları deyə. Bir de kalan saçlar da saçın altına çizdirdiniz. Kalmış orada. Bakın.
Baxın, saç dağılmamak üçün eləyəcəmiz. Sonra eləyəcəm burada, bircə. Soka sesini istəsəz, burursunuz, nə istəsəz eləyirsiniz. Baxın, məsələn, bu saçlar şivikaları çıxartdıqdan sonra içərisindən, necə göstərim, görsünüz. Baxın, dikişimi, bu əlindən görə bilərsiniz. Baxın, dikişimi içərisindən. Saça vururum. Baxın. Onda o saç dağılmaz. Yəni, şıqqlarımız çıxartmağa məcburuq ki, görsənməsin. O zaman şəkildə saçı bəlkə edirik. Baxın, şıqqları da çıxartırıq. Çıxardandan. Çıxardan. Şişimi şəkildə edirik. Onları düzeltirken saç tamam takıyoruz yerine. Tamam. Tamam. Hem saçın ülkem olur onda. Dağılmıyor. Bakın. Bir kadar çıkarttıktan. Yəni, axıcaq sonda baxıb, özünüz yana bir əsələyəm, əsələyəm, düzəlçikləyəm. İstəsən, buradan da dura bilərsiniz, yaxşıysa. Yəni, gözdə bağlıdır. Yəni, buradan da çıxarırsa. Baxın, gördüyünüz kimi. Bu çox xəstələr istəsək, qura bilərik, açıqlaya bilərik. Mənim gözdə bağlı, sizə bunlar saçlarına yığma qala bilərdi. Mənim gözdə bağlı. Bugünkü dərsimizdə bu qədər. Bilmirəm, sizlərə bir şeylər də öyrənə bilmədim, öyrənə bilmədim. Siz yarışmalı qədər verərsiniz, mən də sevinərəm. Elmad, əllərinə sağ ol. Çox sağ olun, təşəkkür edirəm, minnətdaram. Ləzləxanım, təşəkkür. Bunun da rəqə güzəl. Tamam, saçlarım. Saçımı görünmeye açıklar. Teşekkür. Tamamdır. Sabine Hanım. Çok sağ olun. Siz saçını bence vurursunuz, geçen kadar. Mən saçımı vurmuram. Anadan gelme saçımdır.
Yürüyorum, bir de darıyorum, bir de kaldığı yanda daramalı. Yana yana saçım daralı. Yani mus vururum az azı. Mus vurduktan sonra sadece elimle bu şekilde sıkı bırakıyorum. Ondan sonra kalıp özü vuruyor. Özü kuruyandan sonra da gözler saçımız havalı değil. Çok yakışıksa o zaman biraz bir şekilde çırpabilirsiniz. Onda saçımız daha güzel çırpabilirsiniz. Mus da vurabilirsiniz, tel de vurabilirsiniz. Siz de sağ olun. Teşekkür ederim her birinize izlediğiniz için. Ben de sizlere bir şey verebildimse çok sevindim. Oldu. Yine de geldiniz. Ben onu sizle bunu paylaşacağım. Sekemde kalacak. Yani yeniden